Hamınız şahitsiz ki, son illərdə biz vətəndaşlarımıza uşaq pulu verilməsini çox ciddi şəkildə tələb etmişik, gündəmə gətirmişik və bugün açığı çox xoşdur ki, artıq bu ümumxalq tələbinə çevrilib. Mən rast gəldim ki, bugünlərdə Azadlıq Radiosunun YouTube kanalında keçirilmiş sorğuda xalqın 93% uşaq pulu verilsin, yalnız 2% buna ehtiyac yoxdur desin. Sorğuda da 50-60 min adam iştirak eləmişdi. Yəni yerdə qalan o 3-4%-in başqa tərəddüdlü cavabları vardı. Amma uşaq pulu verilməlidir mütləq deyən 93% verilməsinə ehtiyac yoxdur 2%. Bax, bu birbaşa ümumxalq tələbidir. Birbaşa. Necə gəlib çıxdıq biz buna? Mən xatırlatmaq istəyirəm ki, biz nəinki sosial şəbəkələrdə öz çıxışlarımızda bunu tələb etmişik. Milli Şura olaraq 19 yanvar 2019-cu ildə keçirdiyimiz mitingdən sonraki bütün il boyu 8 dəfə miting təyin elədik. Hökumət razılıq vermədi. Fevral ayından başlayaraq oktyabr ayına qədər bütün o mitinglərin hazırlıq kampaniyasında uşaq pulu ilə bağlı böyük kampaniya elədi. Çünki həmin mitinglərimizin yadınıza salmaq istəyirəm. Tələblərindən biri uşaq pulunun verilməsidir. Həmin mitinglərdə biz nəyi tələb edirdik? Siyasi məhbusların azad edilməsini, korrupsiya yolu ilə ölkədən çıxarılmış pulların Azərbaycana geri gətirilməsini, korrupsiya ilə mübarizənin aparılmasını, seçki islahatını tələb edirdik. Uşaq pulu tələb edirdik, Qarabağı tələb edirdik. Bu idi bizim tələblərimiz həmin mitinglərdə. Bizim o mitinglərə il boyu razılıq verilmədi. Amma biz 19 oktyabrda həmin tələblərlə meydanlara çıxdıq. 10 minlərlə insan çıxdıq meydanlara və mən özüm də Milli Şura Koordinasiya Mərkəzinin üzvləri Tofiq Yaqublu, İbrahim İbrahimli, Xalq Cəbhəsinin rəhbərliyinin mütləq əksəriyyəti, yüzlərlə insan ağır işgəncələrə məruz qaldıq, həm də həmin o uşaq pulu tələbi vardı bizim tələblərimizin arasında. Ona görə istəyirəm ki, hər kəs xatırlasın ki, bu məsələ necə ictimailəşdi və bu birbaşa Milli Şuranın Xalq Cəbhəsinin tələblərindən biridir və bugün biz nəticəyə nail olmamışıqsa da, bu demək deyil ki, sabahlarına aid ola bilməyəcək. Bilirsiniz, işlər elə belə görülür. Müxalifət öz vəzifəsini yerinə yetirməlidir. Mən xatırlatmaq istəyirəm ki, başqa sahələrdə də, başqa vaxtlarda da bizim belə tələblərimiz olub ki, nəinki hökumət deyib ki, bu qeyri-realdır. Hökumətin böyründə, başında o dolananlar da üstümüzə gəliblər ki, ehtiyac yoxdur. Biri deyib bu, nə bilim, populizmdir. Biri deyib ki, bu diletantlıqdır, bunu eləmək olmaz. Biz həmin o problemli kreditləri tələb elədik. Bizim tələblərimizdən biri də bu idi. 10 min manata qədər olan problemli kreditlərlə bağlı müəyyən bir addım atıldı. Təəssüf ki, tamına nail ola bilmədik. Devalvasiyanın nəticəsində yaranmışdı o problemli kreditlər və hökumət onu ödəməli idi. Biz 19 yanvar mitingindən sonra hökuməti məcbur elədik ki, 800 milyon manatdan artıq pul xərclənsin həmin o problemli kreditlərin ödənilməsi üçün. Biz bunu da deyəndə deyirdilər ki, pulumuz yoxdur, hardan eləyəcəyik, mənbə göstərin. Elədik. 19 yanvar mitingindən sonra il ərzində minimum əmək haqqını 130 manatdan 250 manata qədər qaldırdılar. Bütün deməli pensiyalar, müavinətlər, təqaüdlər, əksər insanlar üçün maaşlar qaldırıldı və İlham Əliyev özü dəfələrlə dedi ki, o zaman verilmiş bu sosial sərəncamların qiyməti 4 milyard manat idi. Haradan tapdılar o 4 milyard manatı? O elə hansısa bir küncdə qalmışdı. Biz istədik, sonra gətirib verdilər xalqa. Məcbur oldular, kəmərlərini sıxdılar. Bəs indi 2 ildir dalbadal deyirlər ki, gömrük komitəsində müəyyən bir şəffaflaşma var və hər il 1 milyarddan artıq əvvəlki illərdə olduğundan çox pul toplanır. Baxmayaraq ki, heç ithalat da artmayıb. Nəyin nəticəsində olub bu? Bunun adını şəffaflaşma qoyurlar. Şəffaflaşma qisməndir. Hələ 5-10 oliqarxın monopoliyasını dağıdıblar və o qara kassaya gedən pulun azacıq bir hissəsini yönəldiblər büdcəyə. Çünki biz bunları sıxmışıq, məcbur olublar həmin o pensiyaları, müavinətləri, maaşları artırmağa pul lazımdır. O oğurluqlarından balaca məhdudlaşdırıblar. Gəlir büdcəyə, qalanını da neft fondundan qoyurlar və 4 milyard həmin o sosial sərəncamlara nə yaxşı pul tapdılar.
Dində tapallar. Uşaq puluna da tapallar. Biz konkret yerlərini də deyəcəyik. Başqa bir məsələni yadınıza salmaq istəyirəm. Elə bir il bundan qabaq, yer gəlmişkən, bu günlərdə, aprel ayının 13-də, cəmi 3 gün qaldı, mənim internet blokadamın 1 ili tamam olur. Sonra da ardıcıl Milli Şuraya, Xalq Cəbhəsinə qarşı nifrət çıxışları, həbslər, 1 ildə 80 nəfərin həbsi, onun 20 nəfərindən artıq cinayət məsuliyyətinə cəlb edilməsi. Nədən başladı bu? Yadınıza salın, hörmətli izləyicilər. Yəqin ki, unudanlar var. Həmin o pandemiya ilə bağlı ki, karantin elan olundu, biz dönə-dönə dünyadan misallar gətirib sübut elədik ki, evinə qapanmış bu insanlara pul vermək lazımdır. O zaman mən 300 manatdan işləməyən adamlara pul verilməsini tələb elədim. Hökumət dəli olmuşdu. Çıxdılar, dedilər ki, bunu eləmək olmaz, mümkün deyil, hanı bizim pulumuz yoxdur. Bəli, biz milyonlarla işsiz, gəlirsiz adama 300 manatdan pul verilməsini təklif edirdik, mənbələrini də göstərirdik, hesablama da qoyurduq ortalığa. Hökumət eləmədi. Amma görəndə ki, ictimai rəy artıq bunu tələb eləyir, heç olmasa qismən də olsa elədi. Nə elədi? 600 min nəfərə 190 manatdan həmin o pulu verdilər. Bir neçə ay. Yadınıza düşdümü? İnsafla bunu xatırlamaq lazımdır. Əgər biz o tələbi irəli sürməsəydik, hələ birinci ay o tələbi biz irəli sürəndən sonra bizə qarşı nə qədər böyük bir aqressiv kampaniya getdi? Əvvəl daş atıb başlarını tutdular, mümkün deyil dedilər, pul yoxdur, hardan tapacaq bu qədər pulu? Bəs necə tapdılar? Azacıq, az oğurlayan kimi pul o qədər çoxdur ki, tapıldı. Deməli, əgər biz sadəcə 19-cu ildən sonra səylərimizlə nail ola bilmişiksə ki, baxın, minimum əmək haqqı 2 dəfəyə qədər artırılsın, pensiyalar, müavinətlər artırılsın, əksər insanlar üçün, dövlət büdcəsindən maaş alanlar üçün 19-cu ildə, indi yadınızdan çıxıb yəqin ki, çünki onu artıq inflyasiya ilə yedilər, qiymət artımı ilə, 40% maaşlar artırılsın, problemli kreditlər üçün 800 milyon manat xərclənilsin, həmin o 190 manatlar üçün 1 milyarda yaxın insanlara pul verilsin, hərbçilərin kəsilmiş maaşlarını qismən bərpa elətdirdik. Necə elədik? İctimai rəyin gücü ilə, sizin gücünüzlə. Mən demirəm, bunu biz eləyirik. Biz bu barədə danışırıq, siz dəstək verirsiniz, olur ictimai rəy, olur xalqın iradəsi. Xalqın iradəsinin qarşısında geri çəkilirlər. Niyə uşaq pulu məsələsində geri çəkilməsinlər ki? Ona görə bizim həm aramızda tərəddüd yaratmaq istəyirlər, özləri birbaşa xalqın qabağına çıxa bilmirlər, müəyyən adamları vasitəsilə sizin dediyiniz o tezisləri verirlər ki, yox, bəs real deyilmiş bu tələblər, yox, bir populizm imiş, hardan imiş bu qədər pul, necə yəni hardan imiş bu qədər pul? İndi mən sizə izah eləyərəm. İndi gəlirəm əsas məsələyə. Bir, aydınlaşdırmaq istəyirəm ki, ümumiyyətlə uşaq pulu verilməlidir, çünki Azərbaycanın qanunvericiliyi, beynəlxalq hüquq qaydaları və dünya təcrübəsi bunu zərur edir. Biz yəni Almaniyadan da yaxşı yaşayırıq, Almaniyadan da daha bazar iqtisadiyyatına bağlıyıq, Almaniyadan daha saxçı bir hökumətimiz olmalıdır bizim. Özlə bu saxçı ol söhbəti də aid edirik məsələ. Almaniyada son 40 ildə 32 ildir sağ hökuməti var. Ən ciddi sosial proqramlar pulsuz təhsil yerindədir, uşaq pulu yerindədir, bunların hamısı yerindədir. ABŞ dünyada azad bazara bağlı olan ən belə deyək ki, liberal bazarın olduğu ölkələrdən biridir. Orada da uşaq pulu var, başqa formadadır. Vergilərdən həmin pulu ödəmirsən, amma nə fərqi var ki? Və bugün yeri gəlmişsən, ABŞ-ın Respublikaçılar Partiyasından prezidentliyə namizədi, yəni sağ siyasətçilərdən biri Mitt Romney yeni qanunvericilik təşəbbüsü irəli sürüb ki, bu vergidən edilən güzəşt kifayət deyil, ümumiyyətlə yaxşıca bir mənalı uşaq pulu vermək lazımdır. Yəni bu sağ sol söhbətdə deyil. Bütün dünya az ölkələrdə, tox ölkələrdə, varlılar da, kasıblar da uşaq pulu verirlər. Və bu beynəlxalq uşaq hüquqları konvensiyası ilə bütün dövlətlərin üzərinə vəzifə kimi qoyulub, Azərbaycan konstitusiyası ilə Azərbaycan sosial rifah dövləti elan olunub. Bütün təbəqələrin qarşısında dövlətin məsuliyyəti var. Necə pensiyonerin, necə əlilin, necə xəstənin, eləcə də uşağın qarşısında dövlətin məsuliyyəti var. Uşaq pulu ona görə verilməlidir. Bəziləri məhdud dünya görüşlü adamlar elə bilirlər ki, uşaq pulu yalnız demoqrafik problemi aradan qaldırmaq üçün, yəni doğuşu həvəsləndirmək üçün, təbii artımı həvəsləndirmək üçün verilməlidir.
Bu uşaq pulunun bir məqsədidir. Amma əsas məqsəd ümumiyyətlə dövlətin öz vətəndaşına doğulduğu gündən qayğı göstərməsidir. Özünü dolandıra bilməyən insana dövlət sahib çıxmalıdır. Kim özünü dolandıra bilmirsə, ya əlilliyinə görə, ya başqa bir qüsurlarına görə, ya yaşına görə, öz-özünə baxa bilmir adam, ona dövlət sahib çıxmalıdır. Uşaq da öz-özünə baxa bilmir. Ona görə də birinci bunu təsbit eləyə. Uşaq pulu verilməlidir. Dünyanın bütün təcrübəsi, bütün demokratik inkişaf eləmiş kapitalist ölkələrinin hamısında da uşaq pulu verilir. Azərbaycan istisna olmamalıdır. Azərbaycanda da verilirdir. Mən öz Facebook səhifəmdən paylaşmışam. Çoxunuzun xəbəriniz var. Yəqin ki, olmayanlara qısaca deyim ki, o qanlı qadalı savaşların getdiyi 92-ci ildə Əbülfəz Elçibəy prezident seçiləndən düz 3 ayın tamamında 7 sentyabr 92-ci ildə fərman verib uşaq pulu təyin elədi. İndiki məzənnə ilə uyğunlaşdıranda 83 manat uşaq pulu təyin elədi. Bilirsiniz hansı ölkədə? Xəzinəsi bomboş, büdcəsi olmayan, iqtidara gəldiyi gündən də bir gündə gözünü açmadan savaş içində olan bir ölkə 83 manatdan uşaq pulu hamıya 18 yaşına qədər təyin elədi. Biz bunu eləmişik. İndi də eləyə bilərik, eləməliyik. Kimə verilməlidir uşaq pulu? 18 yaşına qədər olan insanlar uşaq hesab olunurlar. Onlar hələ həddi buluğa çatmayıblar. Yeri gəlmişkən, statistikada 0-17 yaş arası göstərilir. Bəzi adamlar onu başa düşə bilmirlər. 18 yaşı tamam olmamış. Amma 17 yaşından keçmiş uşaqların da hamısı 17 yaş sayılır. Deməli, 18 yaşına qədər, yəni tamam olmamış hamısı bir yerdə Azərbaycanda nə qədər uşaq var? Statistika bizə cavab verir. 2.636.000 nəfər. Xahiş edirəm, bundan sonra bir sıra rəqəmlər deyəcəm sizə. Diqqətlə qulaq asın. Rəqəmləri bu xalqın əksəriyyətinin sevmədiyini bilirəm. Amma bu bizim taleyimizlə bağlıdır. Mən sizin uşaqların, ya indiki gənclərinizin olacaq, sizin var ya da nəvə nəticələrin taleyindən danışıram. Hər bir ailəyə aid olan məsələdən danışıram. Beləliklə, dəqiqləşdirdik. Hal-hazırda 2.636.000 nəfər uşaq var. Mən təklif eləyirəm ki, ilkin mərhələdə biz o uşaqların 10% ən zənginlərini hələlik bu prosesdən kənarda saxlayaq. Yəni, əslində, konseptual olaraq mən bütün uşaqlara pul verilməsini tərəfdarıyam, amma keçid mərhələsində hələ ki, bu mərhələdə biz 10% ən zənginləri dünya praktikasında 20% yuxarı təbəqə sayılır. Amma Azərbaycanda hər yerdə monopoliyadır. Mən inanmıram ki, Azərbaycanda 20% yuxarı təbəqə var. Ona görə 10% sayıram. Onlar da incimədlər. 5-6 böyük villası, mülkü olan, altında 100 minlik maşınlarla gəzən adamlar incimədlər ki, biz onları hələlik uşaq pulu verməkdən saxlayacağıq. Deməli, orada 263 min nəfəri bu sıradan çıxdıq. Deməli, bizim indi uşaq pulu verməli olduğumuz uşaqlar nə qədər qaldı? 2.367.000 nəfər. Onun o 167.000 nəfərinə də bizim indi pul ayırmağa ehtiyacımız yoxdur. Niyə görə? Çünki bugün, eşitmişsiniz yəqin, bu yapçı deputatlar şişirdərək danışırlar, müxtəlif əhali qruplarına onsuzca uşaq pulu verilir, biri deyir 400 min uşağa pul verilir, biri deyir 600 min uşağa pul verilir, onu şişirdirlər, yalan deyirlər. Amma statistika ilə təsdiq olunur ki, 272 min uşağa valideyn himayəsindən məhrum olduqlarına görə, əlil olduqlarına görə, müxtəlif səbəblərdən o uşaqlar müavinət və ya pensiya alırlar. Deməli, 272 mindir bunu alanlar. Amma mən onun pulunu cəmi 167 minə bərabərləşdirirəm. Niyə görə? Çünki başqalarına uşaq pulu veriləndə hesab edirəm ki, həmin təbəqə ki, o həssas təbəqədir, onların da uşaq pulusu və ya müavinəti, pensiyası bir 50% artmalıdır. Çünki onların daha çox haqqı var. Əlil uşaqlardır, valideynini itirmiş uşaqlardır, ailə başçısını itirmiş uşaqlardır. O uşaqlara bir 50% da indi verilənindən artıq verilər. Beləliklə, biz bundan belə nə qədər uşağa uşaq pulu axtarmalıyıq? 2.300.000 nəfər. Deməli, 2.636.000 uşaqdan biz indi büdcə axtarmalıyıq 2.200.000 nəfərinə. Mən bu 2.200.000 nəfərin hamısına eyni miqdarda uşaq pulu verilməsini düzgün saymıram.
Burada da bu sosyal adalete bakmak lazımdır. Hamiye pul verilsin. Ama mesela her iki valideyni işleyen uşağına heç bir valideyni işlemeyen uşağın yəqin uşaq pulusu beraber olmalıdır. Ona göre təklif edirəm ki, bizdə kasıblıq həddi aşağıdır. Axı biz özümüz danışırıq ki, hökumətin dediği bu 5% deyil. Həmin o 2 milyon 200 min uşağın 55%-nə, 1 milyon 200 mininə yüksək miqdarda verək. 150 manat aylıq uşaq pulu. Qalan 1 milyona da onda orta təbəqə şərti sayaq. Onlara da verək 100 manatdan aylıq uşaq pulu. Hamısına 0-dan 18 yaş tamam olana qədər. İndi bunun büdcəsini hesablayaq. Deməli, həmin o 100 manatdan verəcəyimiz 1 milyon uşağın illik büdcəsi 1 milyard 200 milyon manat. O birisi 150 manat hansı ki verəcəyi 1 milyon 200 min nəfər uşağın büdcəsi, o da bir ildə eləyəcəyi 2 milyard 160 milyon manat. Bir yerdə bizə lazım olacaq büdcə nə qədər olacaq? 3 milyard 360 milyon manat. Üstünə 40 milyon da qoysaq, yuvarlaqlaşdıraq, eləyək bunu 3 milyard 400 milyon manat. O 40 milyonu da niyə görə onun üzərinə əlavə eləyirəm? Bugün Azərbaycan hökuməti utanmadan şəhid uşağına 21 manat, qazilərin uşaqlarına 15 manat müavinət verir. Adam utanır bunu deməyə. O uşaqlara normal, o uşaq pulundan əlavə qoyulmalıdır onun üzərinə. Ona görə o 40 milyonu da o şəkildə əlavə, illik büdcəyə əlavə eləyirəm. Və beləliklə bizim nə yaranır? Azərbaycandakı bütün 0 doğulan andan 18 yaşı tamam olana qədər uşaqların 90%-nin ailəsinin maddi durumundan asılı olaraq 55%-nə 150 manatdan, digər 45%-nə 100 manatdan aylıq uşaq pulu vermək üçün bizə illik 3,4 milyard manat pul lazımdır. Dollara çevirəndə, çünki kurs dəyişə bilər, dollara çevirəndə 2 milyard dollar. Bizə bu qədər pul lazımdır. Bax, bizim ilkin təklifimiz budur. Bu ilkin təklif ən aşağı rəqəmdir. Açıq bunu deyirəm ki, Azərbaycanın potensialı bundan xeyli artığa çatır. Amma mən hökuməti qorxutmamaq üçün, birinci mərhələ üçün bu təklifi irəli sürürəm. Və hesab edirəm ki, bu təklif olduqca real təklifdir Azərbaycanın standartlarına görə. Azərbaycan dövlətinin gücü çatan təklifdir. İndi baxaq görək bunu biz necə, haradan tapa bilərik? Bunun mənbələri hara olacaq? Birinci mənbə, əziz həmvətənlər, elə büdcənin özüdür. Deməli, bu ilin büdcəsində birinci dəfədir ki, bu dövlət investisiya, belə adını qəşəng qoyublar, amma təmir tikindidən söhbət gedir. Bunlar nə bilir investisiya? Təmir tikintiyə ayrılan büdcə 5 milyarddır. Əvvəlki illərdə bilirsiniz nə qədər olub? 7 milyard, 8 milyard, 9 milyard vəsait ayrılıb həmin bu təmir tikintiyə. Hamınız şahidsizmi ki, o pulun azı-azı 60-70% yeyilir? Baxın, indi həmin pulun 70% eləmir bu 3,4 milyard. Ancaq bu il həmin o təmir tikintiyə ayrılan, yəni indiyə qədər nələr yeyiblər, nələr dağıdıblar, o regionların inkişaf proqramında, təmirdə, tikintidə, yol tikintisində nələr, nələr, nələr bəzilərindən danışacaq. Onları bir kənara qoyub. Ancaq bu il həmin o təmir tikintidə yeyinti eləməsələr, elə büdcədə həmin vəsait var. Həmin vəsaiti bax bu ilki büdcədən çıxarmaq olar. Bu bir. İki. Yaxşı, bu İlham Əliyev özü də dilə gəldi, dövlət şirkətlərindən danışdı. Dövlət şirkətləri bir nasos kimi sovurur Azərbaycanın büdcəsini. Sokar haqqında nə qədər rəqəmlər bilirsiniz? İndi mən bugün çox rəqəm dedim, onsuz da bu günləri başınızı şişirdib o rəqəmləri təkrarlamayayım. Azala gedənləri, Azərsuya, Azər Enerjiyə, Azər Dəmir Yollarına gedənləri, Azər İşığa gedənləri. Düşünün bunların hamısını, bu milyardları kəsilsin də bir halda lazım olanda kəsə bilirlər. Məsələn, mən sizə bir-iki şeyi xatırladım hər halda. 2018-ci ilə qədər mütəmadi olaraq SOKAR-ın vergi güzəştləri edilirdi. İlin axırında deməli, təqdim edirdi Nazirlər Kabineti ki, filan-filan səbəblərdən SOKAR borcunu ödəyə bilmir. Baxın, bu qədər mənasız layihələr həyata keçirir, bu qədər böyük dağıntılar eləyir.
Axırda da məlum olur ki, vergi verməyə pulu yoxdur. Hansısa bir Əhmədə, Məmmədə, Vəliyə 5000 manatı keçməzlər. Sokarın milyardlarla vergi borclarını bağlayıblar bunlar. Amma son 2 ildə bağlamırlar. Niyə görə? Çünki əvvəlində dedim ha sizə, məcbur olublar indi, sosial xərcləri artırmışıq axı. Həmin o minimum əmək haqqı, həmin o artan pensiya məcbur olublar indi. Həm indi gömrükdən 1 milyardı artıq topluyurlar. Həm o dövlət şirkətlərinin heç olmasa daha vergisini alırlar. Amma bu hamısı deyil, o verginin minimumunu alırlar. Bir balaca onları silkələsələr, həmin o dövlət şirkətlərindəki yeyintilər, bilirsiniz nə qədər milyardlardır? Bax, ikinci mənbə oradır. 3. Yaxşı, biz olan büdcənin şəffaf istifadəsindən danışırıq ki, o təmir tikinti adı altında olan büdcənin böyük bir hissəsi yeyilir və bu aksiomadır, bunu heç kimə sübut eləmək lazımdır, bunu hamı bilir. Amma bəs o büdcəyə gəlib çıxa bilməyən pullar, Dünya Bankı, İlham Əliyev axır vaxtda təbliğatı qurmaq üçün Dünya Bankının Doing Business hesabatından danışırdı. O da Dünya Bankına aiddir də. Biz də Dünya Bankının o biri hesabatına istinad edirik. Dünya Bankının özünün hesabatına görə 2017-ci ildə Azərbaycan iqtisadiyyatının 67% kölgə iqtisadiyyatıdır. Kölgə iqtisadiyyatı bilirsiniz nədir? Gün düşməyən iqtisadiyyat deyil. Yəni mənası ondan ibarətdir ki, o iqtisadiyyat vergiyə, gömrüyə cəlb olunmayıb, rəsmiləşdirilməyib. Onu qeyri-rəsmi idarə edirlər. Onu kim eləyir? Özləri. Hakimiyyət, sadə bir vətəndaş, sizin hər hansı biriniz, həmin hansısa sizin idxalınızı, ixracınızı qeydiyyata salmadan keçirdə bilərsiniz sərhəddən, vergidən yayına bilərsiniz. Bunu ancaq oliqarxlar hökumətin himayəsində və hakim ailə edir. 67% vergidən gömrükdən yayınırdı. İndi son illərdə dediyim səbəbdən ki, biraz o azalıb hesab eləyək ki, indi 60% düşüb o 67%-dən kölgə iqtisadiyyatı. İndi məyər o indi bu 60-70-ə gəlib çıxıb bir ilin ərzində. O qədər uğurla dırnaq arası işləyib ki, indi o bravoların başçısını nadir qoydular. O gətirdiyi hər malın doğrudan da kömrük rüsumunu ödəyir, əlavə dəyər vergisini ödəyir. Eləcə də hakim ailəyə aid olan başqa şirkətlər, o onlarla bank, normal hamısı vergi ödəyir, o sığorta şirkətləri. Bu bütövlükdə həm hakim ailənin özünə, həm də onların himayəsində olanlara, aid olanların hamısı normal vergi verirlər, onların hamısı gömrük rüsumu ödəyirlər, yoxsa monopolist mövqələrindən istifadə edirlər. Bax, toplanmır orada pullar. O pullar niyə toplanmır? Onlar toplanmalıdır büdcəyə. Onlar büdcəyə toplansa, çoxlu-çoxlu milyardlar hər il gələr. Bizim büdcəmiz indikindən xeyli artıq olar. Bax, üçüncü əsas böyük mənbə, hətta büdcədən oğurluqlardan da böyük mənbə büdcəyə gəlib çıxa bilməmiş pullardır. O pul heç büdcəni görmədən ciblərə gedir, qara kassalara gedir. Bax, o pula əl qoyulmalıdır, oradan milyardlar var. Azərbaycanda elə bir ölkədir ki, nazirlər, oliqarxlar milyardirdir. Hökumət mətbuatı özü deyir, bunu şübhə altına ala bilməz. Hökumətin heç bir trolu, trolluq eləyən siyasətçisi durub bunu təklif eləyə bilməz. Çünki hamısı özləri deyirlər ki, bir-bir vurulduqca sayırlar. Onların hamısında kalkulyator var, hesablayırlar. Hansı nazir nə qədər yiyib? Filan nazir 3 milyard, filan nazir 2 milyard, filan nazir 4 milyard. Hamısının hesabatları qoyulur ortalığa. Baxın, bir icra başçısının əmlakını qoyurlar, adam onu oxuyub başa çatdıra bilmir. Bir deputatın oğurladıqlarını yazanda adam onu oxuyub başa çatdıra bilmir. Niyə bu korrupsiyonerlərin oğurluq yolu ilə əldə elədiyi sərvətlər müsadə olunmamalıdır? Aşkar, şəffaf, məhkəmələrlə. Bütün dünya bunu eləyir. Xəbər tuturam ki, onlara da himayə eləyənlər öz aləmində tapılıb. Nəyə görə bəs biz deyirik ki, korrupsiya ilə oğurlanan pullar müsadə olunmalıdır? Bu ay bolşevizmiymiş, ay nəymiş? Bütün dünyada belədir. Bütün dünyada. Baxın, Kolomoyski kimi 1 milyarder yeri gəlmişkən bugünkü Ukrayna prezidentinin hakimiyyətə gəlinməsində ən böyük rolu olan adamlardan biridir, milyarderdir. ABŞ indi onun əmlakına həbs qoyub. Nəyə görə? Hesab edir ki, korrupsiya yolu ilə əldə edib. Bütün dünyada korrupsiyonerlər məhkəmə qarşısında dayanmalıdır. Onların milyardları belə ana südü kimi halalıdır bu millətin, gəlməlidir büdcəyə. O başqa məsələ ki, bir oğrudan o biri oğralır. Yox, elə yox. Gəlməlidir büdcəyə,
getməlidir sosial yönümlü xərclərə, o cümlədən bax konkret danışdığımız uşaq puluna. Növbəti mənbə oldu mu? Bəs nə qədər qazanılmamış pullar var? Bilirsiniz qazanılmamış pullar nədir? Ölkəyə 150 milyard dollar neft pulu gəlib, 270 milyard sərmayə qoyulub və bugün 28 illik ailə hakimiyyətinin sonunda ölkənin heç illik ixracatı 2 milyard dollar deyilmiş. Yoxdur iqtisadiyyat, məhv ediblər iqtisadiyyatı. İndi bir an düşünün ki, ölkədə real iqtisadiyyat olsa, o milyonlarla enerjili, əsl əmək qüvvəsi, işləmək vaxtında olan azərbaycanlı xarici ölkələrə didərgün düşməsəydi, onlar hamısı Azərbaycanda yaşasaydı, yeni dəyər yaratsaydı, ölkənin ümumi daxili məhsulu nə qədər artardı, vergi toplamaq üçün nə qədər yeni iş yerləri olardı, yeni müəssisələr yaranardı, vergi bazası nə qədər genişlənərdi və biz nə qədər zəngin olardıq. Ona görə də hesab edirəm ki, o itirilmiş gəlirləri də düşünmək lazımdır ölkənin potensialı baxımından. Ümumiyyətlə, bunu açıq ifadə eləməliyim. Bu ölkədə uşaq pulu verməyə pul yoxdur. Ölkənin, dövlətin pulu yoxdur. Deyənlər düz adam deyirlər, səmimi adam deyirlər. Necə yəni uşaq pulu verməyə pul yoxdur? Amma regionların sosial-iqtisadi inkişafı proqramı adı altında 80 milyardı yeməyə pul var. Yol tikintilərinə 30 milyardı silməyə pul var. Təkcə 2003-2013-cü illərdə Azərbaycandan 48 milyardı çıxarmağa pul var. Təkcə 2012-2014-cü ildə 2 ildə ancaq bir rabitə sektorundan və müdafiə sənayesindən 3,9 milyardı ancaq bir bankın vasitəsi ilə 2 ildən oğurlamağa Azərbaycan landramatı üzrə pul var. Meksikada bizim nəyimizə lazımdır ki, kiminsə heykəl olsun, heç Heydər Əliyev olmasın, lafı olsun, Rəsulzadə. Nə verir o bizə? Meksikada, indiki laf yeni nəsillər onu xatırlamırlar, qoy deyin bilsinlər. Meksikada Heydər Əliyevin bir abiyəsi vardı. Səfirliyi necəsə nail olmuşdu. Meksika hakimiyyəti onu götürmək istədi. O zaman Azərbaycanın səfiri çıxıb elan elədi ki, biz 4 milyard sərmayə qoya bilərik, o abidə götürülməsin. Bir abidənin götürülməməsi üçün 2 illik uşaq pulunu bunlar verə bilirlər. Kimlərsə çıxıb burada sinəsini verir qabağa ki, dövlətin pulu hardandır. Zəhmət çəksinlər, az oğurlasınlar. O 48 milyard 24 ilin uşaq pulu da elə. Bir istiqamətdə gedən pullar. Bəs o Azərbaycan landramatında gedən pullar. Bəs o Avropa oyunlarında gedən pullar. Mən hələ milyonlara düşmürəm. Ancaq o milyardlarla oğurlanan pullar. Deməli 100 milyardlarla bu millətin pulunu yiyə bilərlər. Amma ildə 2 milyard dollar uşaqlar üçün çox imiş. Bu normal hökumət üçün, nəfsinə azacıq hakim olan hökumət üçün bu günləri edilməli olan işlərdir. Amma aydındır ki, bu hökumət eləməyəcək. Bəs bu hökumət haradan versin? İndi bu hökumətə deyəndə ki, oğurramısan gətir qoy, dövlət şirkətlərinə daha oğurradma, vergi ödə. Bunlara necə demək olar ki, Paşa Holding vergini tam ödəsin, Kapital Bank vergini tam ödəsin, Bravolar vergini tam ödəsin və s. Məyələxir bunu sübut eləmək çətindir indi şəraitdən. Ona görə bu gün necə olsun bu məsələ? Bu gün heç olmasa, indi büdcədə o təmir tikinti üçün ayrılan vəsaitdən bir az insafla korrupsiya eləyib oradan artıra bilərlər. Bir də elə neft fondundan ayırmaları artırsınlar. Bir halda ki, onsuz da son 2 ildə bu sosial xərclər artandan sonra dövlət büdcəsinə bilirsiniz neft fondundan nə qədər transfer olur? Hər il 7 milyard dollardan artıq, hər il. Biraz da artıq olsun. Deyərsiniz ki, o gələcək nəsillərindir. Hansı gələcək nəsillərin? Qısa bir dövrdə, 17 illik hakimiyyəti dövründə İlham Əliyevin həmin o neft pullarının 75%-i silinib yoxdur. Hansı gələcək nəsillərin? Bir nəslin dövründə 75%-i gedib. Elə gələcək nəsil o uşaqdır da. Heç olmasa onu da görüb görəcəyi o olsun ki, o uşaq pulu alsın da heç olmasa. Qalanda nə edəcəksən o fondla? Silah üstündə atqat alacaqsan, təmir tikinti adı altında siləcəksən, 5-ci regionların inkişafı proqramı təyin edib oradan siləcəksən, yolları təzədən qazıb bir təzədən düzəldib oradan siləcəksən. Ona görə də indi, eybi yox, neft fondundan
Biz de razıyız, halk da razı olar. 7 milyar da artırılmaz, ayrılmasın büdcəyə, ayrılsın 8 milyar. 8 milyar yarım. O uşaqlar heç olmasa indi çorluq içində böyüməsinlər. İndi onlar heç olmasa normal qidalansınlar. Normal paltar giyə bilsinlər. Bilirsiniz, bu savaş zamanı məni ən çox mütəəssir eləyən hallardan birinə olmuşdu. Bir şəhid anasının sözlərini oxumuşdum. Deyirdi ki, mənim oğlum elə bir ehtiyac içində böyümüşdü ki, o 18 yaşına qədər heç vaxt təzə paltar geyməmişdi. Əskər paltarı onun geydiyi ilk təzə paltar idi. Bax, mən onu unuda bilmirəm. Niyə görə bizim balalarımız o cür böyüməlidirlər? Həm də bu cür qeyrətli balalar, vətən üçün ölümə gedən övladlarımız nəyə görə elə böyüməlidirlər ehtiyac içində? Nəyə görə biz bu korrupsiyonerlərdən bu uşaqlarımızın haqqını ala bilməyək? Nəyə görə bu korrupsiyonerlərin idarə elədiyi siyasi dələduzlar ortanı qarışdırmalıdırlar, bizi çaşdırmalıdırlar, ictimai fikri çaşdırmalıdırlar və bizə belə gəlməlidir ki, doğrudan da uşaq pulu istəmək düzgün tələb deyil. Uşaq pulu istəmək populizm imiş. Pul yox imiş ölkədə. Heç yəni pul yox imiş ölkədə. Və nəhayət, Qənimət bəy, sualınızın axırıncı hissəsində unutmamışam. Bəli, çıxışımı kim istəyir, kəsib saxlasın, paylaşın. Tam məsuliyyətlə deyirəm. Biz əlbəttə ki, indidən və hər gün, hər zaman İlham Əliyev hökumətindən uşaq pulunu tələb eləyəcəyik. Necə 19-cu ildə keçirdiyimiz 19 oktyabr mitingində bu tələb irəli sürüb, bu tələblə meydanlara çıxmışdıq, yenə də bizim mitinglərimiz olanda bu tələb yenidən meydanlarda olacaq. Biz bir ildə, bir ayda itirmədən uşaqlarımıza uşaq pulu verilməsini istəyirik. Yəni, qəsdimiz o deyil, niyyətimiz o deyil ki, bu hökumət keçsin, ondan sonra biz bu məsələyə baxarıq. Yox, indi məcbur eləməliyik. Və bir neçə nümunə ilə sizə sübut elədim ki, yaxşı tələb eləsək, ümumxalq iradəsi olsa, tam bizim istədiyimiz olmasa da, müəyyən bir miqdarda uşaq pulu verilə bilər. Biz bunu alacağıq. Mən inanıram ki, alacağıq. Amma hətta birdən nail ola bilməsək, İlham Əliyev hakimiyyəti sonuna qədər dirənib müqavimət göstərsə ki, yox, biz nə qədər hakimiyyətdəyik, xalqa uşaq pulu verməyəcəyik. Yoxdur bizim o qədər artıq pulumuz uşaqlara verməyə. Özümüzə nə gəlib ki, öz uşaqlarımıza nə gəlib ki, bizim uşaqlardan imkan varmı sizin uşaqlara, xalqın uşaqlarına pul verməyə? Mövqeyində olsalar, o zaman mən sizə söz verirəm. Əgər Azərbaycan xalqı nə zamansa bizə etimad göstərib, bizi bu ölkədə iqtidar eləsə, bax, bugün vəd elədiyim o proqramı elə birinci ili ən minimum şərtlərlə alaşdıracağıq və ondan sonra da ilbəil o vəsait artırılacaq. Mən sizi əmin edirəm ki, Azərbaycandan hər il 10 milyardın üzərində pul oğurlanır. 100 milyarddan artıq dollarla bu ölkədən, bu millətdən pul oğurlanıb. O oğurluğu kəsmək lazımdır. Şəxsən mənim, dostlarımın, komanda yoldaşlarımın bu millətin hesabına varlanmaq niyyətimiz yoxdur. Və özümüzün belə bir niyyətimiz yoxdursa, xalqın bir manatında da gözümüz yoxdursa, başqalarına da bu imkanı vermək fikrimiz yoxdur. Və dövlət səviyyəsində o pullar oğurlanmayandan sonra, o pullar Virgin adalarına, Panamalara daşınmayandan sonra, Londondakı offshore hesablara daşınmayandan sonra, prezidentin ətrafındakı nazirlər oliqarx olmayandan sonra, İqtisadiyyatın üzərində həmin oliqarxların monopoliyası olmayandan sonra o pullar bilirsiniz nə qədər olacaq? Uşağa da çatacaq, yaşlıya da çatacaq, əlillə də çatacaq, qaziyə də çatacaq, şəhid ailələrinə də çatacaq, yeni iş yerləri açmağa da çatacaq. Təkcə uşaq pulu deyil ki, maaşları da artırmaq lazımdır, pensiyaları da artırmaq lazımdır, müavinətləri də artırmaq lazımdır. Və nəhayət, indi hökumətə yarınmağın başqa bir forması da çıxıb ortalığa. Bəs amandır. Uşaq pulu verilsə, inflyasiyalar. Biz demirik ki, çap maşını qoyun, orada 3 milyard 400 milyon təzə manat çap edin, gətirin, verin cəmaata və inflyasiya artsın. Biz deyirik ki, zəhmət çək az oğurra, o pulu ki, sən monopolist, sən oğru, sən korrupsiyoner öz övladlarının hesabına köçürdürsən, o pulu oğurlama ver xalqın uşaqlarına. O niyə inflyasiya yaratsın ki? Əksinə, əlavə insanların alıcılıq qabiliyyəti artacaq. İqtisadiyyata bir təkan olacaq. Həmin pulu oğurlayır oliqar,
Oğurur korrupsiyoner, icra başçısı, nazir dollar alır, göndərir xaricə. Burada deməli nə bunun nə alıcılıq qabiliyyətinə təsiri var ölkəni, nə bir alıcılıq qabiliyyəti yaradır. Əksinə manata əlavə təzyiq edir, çünki dollara çevirib oğururlar. Amma sən uşaq pulunu verəcəksən, o yazıq o dollar bilir, onun dollar imkanı var ki, dollarla navro ilə məşğul olsun. O tez bazar qaçacaq bazara, dükana, uşağına ərzaq alacaq, paltar alacaq və ucuzundan alacaq, ona görə yerli istehsal həvəslənəcək. Daxildə tələbat yaranacaq, tələbatı yaratmaq, baxın bir dünyaya baxın. O boyda Amerika Birləşmiş Ştatları, o boyda Avropa Birliyi iqtisadiyyatın dirçəldilməsini hardan başlayırlar? Xalqa pul verirlər ki, xalqın özündə alıcılıq qabiliyyəti yaransın. Xalq sənə bir şey almağa imkanı olsun ki, sən də istehsal eləyib ona sata biləsən. Ölkədə iqtisadiyyat dirçəlsin. Ona görə də hesab eləyirəm ki, tamamilə real tələbdir, əziz həmvətənlər. Mən artıq sizə dedim, bunu biz onsuz eləyəcəyik. Çalışacağıq bu hökumətlə olsun. Bu hökumətlə olmasa da, biz bu haqqı birlikdə alacağıq, mübarizəmizlə alacağıq. Bizim haqqımız yoxdur ki, uşaqlarımızın, millətin uşaqlarının haqqını bu oğrulara yedizdirək. Ona görə də hamınıza çağırış edirəm ki, haqqınızdan vaz keçməyin. Nümunələr göstərdi bizə. Problemli kreditlərlə bağlı, həmin o karantin dövründə müavinətlərin verilməsi ilə bağlı, pensiyaların, müavinətlərin artırılması ilə bağlı, minimum əmək haqqının artırılması ilə bağlı. Tələb etməsən, heç kim heç nə verməyəcək. İndiki Azərbaycan hakimiyyəti yalnız bir dili başa düşür. Xalq tələb eləməlidir. Onlar hər yerdə bu tələbi görməlidirlər. Ona görə də bu çıxışı da, məhz bu hissəni də paylaşın, hamıya çatdırın, yadınızda da saxlayın. Sizin qarşınızda verdiyim sözə məsuliyyət daşıyıram və bir gün bunun hamısı reallaşacaq. Ya bu hökumətlə, ya bu hökumətsiz. Sağ olun, sağlığınla qalın.